Kuboku günün daha bir karşılaşması ve maraqlı oyunlardan biri. X-Bargo komandası ile Cobra komandası karşı karşıya gelir. Ekber'in ötürmesi geçmedi. Akif Rauf Balaraza Royal Kim komandanın kapitanı. Cobra komandasının kapitanı da Şehir ötürmə. Toxunuş Kapıcı İbrahim'le gelmişti. Balarıza Elnur'la oynadı kapıcı Elnur. Mübariz Şehir Royal Akif Ekber Zara'ya girdi. Zərbə. Kim qeydə almır. Top bildirir ki. Rızanın əlinə dəymişdi. Real. Balarıza Ekber Çıxarda bilmək topu Balarıza Bax elə Akifdən Künzdən zərbə olacaq Akşin birbaşa qapını düşündü Marmani olmuşdu mübariz Üsal zərbə və qol Hesab açır Vüsal Həli təkrarını izləyək Hesab 1-0 olur Cobra komandası 1 X-Bargo komandası 0 Əkbərin ötürməsi yanlış alındı Vüsal Balarıza Zərbə alınmadı. Bu arada X-Bar komandasında dəyişiklik olur Rafiqin yerində komandanı kapitana Sadıqlı Əli meydanda da Rauf Royal uzaqlaşdırdı Vüsal Ekber Vüsalınır zərbəsi Royal Akif Şin, Balarıza Royal Ötürmək yanlış deyilin oradan Əli Zərbəsi dəf etdi Səhvini düzəldir Rauf Sata bilmədi topa Sağ Varis Tırması keçmədi Əli Alarıza Tiri topu Elmar Rauf zərbəsi Elnur dəf etdi Akifin qüvvətli zərbəsi Toxunuş da var idi Künsən zərbə olacaq
Lorenzo zərbəsi dirəyə mane oldu. Kif Ekber Ali İlmar Sol ve gol Ötürme Sadece bir toxunuş Top kapıdan keçir Kendi gol tekrarını izləyək Sadece 2-0 olur. Kobra komandası 2, Ekspor komandası 0. Mübariz. Hakim Rafı da sarı verir ve cəzalandırır etirazlardan sonra. Mübariz Balarza. Elnur. Akşe. Neyse Akşin sarı vərəq ilə cəzalanır. Valilə toxunmuşdu. Akifin zərbəsi keçmədi. Of Elnur son anda. Son anda uzaqlaşdırdı. Bravo. Mübariz ve gol. Daha bir gol gəlir Kobra komandasına. Gəlin golu tekrarlayacak. Hesab 3-0 olur. Kobra komandası 3. Ekspor komandası 0. Artık Ekspor komandası özünə gəlməlidir. Şey Balarza. Varis. Tırmak keçmədi Elmar. Akşin ötürməsi Vüsal. Onlar rıza alamadı. Ali. Akşin uzun oynadı. Ələkbər qarşıladı. Elmar.
Ali. Rauf. Rauf zərbəsi Elnor. Şin Royal. Elnor qapısının toxulması saxlamağı bacarır. Sual Balarzaya doğru. Varis. Stəf etdi. İbrahim. Kəşkətə topu saxlamağı bacardı özündə. Ələkbər. Ali, Varis. Turması keçmədi Rauf. Zərbə Elnar. Kim? Kaptan Ali. Sərbəsi çərçivə düşə bilmədi. Elnor. Royal. Royal. Topu yeniden komandasına kazandırır. Bala Rıza Mübariz. Üsal zərbə. Kapıcı İbrahim. Son anda barmaqlarını ucu ilə bir müdaxilə etməyi bacardı. Kişinin zərbəsi təhlükəli alınmışdı. Rauf Ali. Keçir rəqiblərini. Ötürməsi Elnor. Uzaqlaşdırdı. Kişin Balarıza. Təkrar Akşin. Konuşuvar idi. Künsən sərbə olacaq. Hakim bildik ki, qapıdan sərbə olacaq. Toxunuşuvar idi. Top son olarak Vüsalda meydanı tərk etmişdi. Real. Burada sen barıza karşı çobulluk var idi. Şey.
Aslı server Rafiqdən gəlmiş ki. Yəni onu götürə bilmişdi topa. Şin araya girdi. Bu zərbəsində Royala dəyən top. Künçən zərbə. Tırnak keçmədi. Arıza. Rafası Vüsal. Ötürmə Mübariz və qol. Daha bir qol gəlir Kobra komandasından. Mübariz topu qapıdan keçirdi. Gəlin təkrarını izləyək. Bin zərbəsi. Apı tirimayın oldu. Çox qüvvətli zərbə indirmişdi. Əkbər, Akif. Rafiq. Top aldı ona. Tırması alamadı Rafiq. Əkbər. Əli. Lor uzun oynadı. Barınıza doğru Akif karşıladı. Rıza. Baris. Akşen. Royal. Solun zərbəsi və qal. Qüvvətli zərbə ilə topu qapıdan keçirdi. Onun təkrarına baxaq. Beş sıfır olur. Kobra komandası 5-0 hesabı ilə. Spor komandası qarşısında önündədir. Rauf zərbəsi keçmədi vallahi Rıza. Əli. Enlor Royal. Əliyə Səbələrəsə kovud oynamışdı Əliyə qarşı Lor Barzdan öncə Əli Əkbər Kapitan Əli Rafiq
Rauf. Akif. Zərbəsi Elnur dəf etdi. Rauf'un təkrar zərbəsi. Arda-arda sevlər Elnurdan. Dən qüvvətli daha bir zərbə. Elnur hələ ki qapısına toxunma saxlama bacarır. Bütün zərbələri dəf etmək bacarır. Varis. Asvert Katov dirəyin yanından meydanı tərk etdi. Varis həmkər kimi yana sallanır. Baris. Sağ. Şey. Sağ. Ələk var uzaqlaşdırdı. Uzun məsafədən qaşı qapını düşünməsi Elnur sadəcə topa meydandan çıxara bildi. Elmar Kobun oynamışdı mübarizə qarşı. Ayağa bir müdaxilə var idi. Cərimə zərbəsi olacaq. Təhlükəli bir nöqtədən. Sal topun arxasına keçir. Boris Akşi. Akşi birinci səni bitirir. Vasilə və sonra oyun davam edəcək. İkinci sizə başlayır, oyun qaldığı yerdən davam edir. Nəzərin satırım ki, hesab 6-0-da. İkinci sizə 5-0 bitdi. İkinci sizə başlar-başlamazlar. Amma uzaq məsafədən topu qapıya göndərdi və top qapıdan keçdi. Texniki səbəblərdən bu qol görüntüləməyib. Həm oyuncudan, həm də izləyicilərdən üzr istəyirik. Bir də belə problem olmaması üçün əlimizdən gələn izləyəcəyik. Əkbərin zərbəsi Elnur. Əli. Elnur uzun oynadı. Bu arada ikincisə də Kobra komandası təşkili ilə başlayıb qeyd etdiyim kimi. Sual və Akşin meydandan kənarda. Onlar yerinə, Akşin yerinə, Ramal Vüsalın yerinə. Türkel.
numaralı formasıyla kalan dəqiqələr ərzində o devam edəcək. Yaxşı qollar da gözləyirik Türkiyədən. Burada seyirdə qalan oyunçu var. Avto səhv etmirəmsə. Ümididir yağır bir zədəsi yoxdur. Oyuna davam edər. Ayağa qalxır. Yaxşı işim görünür. Amma elə ki. Meydandan kənarda. Sırayət edəcək onun yerdən Akif. Yeni meydanda da zərbə Rafiqdən toxunuş var idi. Üçün zərbə. Orta fəhdi ya. Royal. Üçün zərbəsi Ramal. Burası. Çok uzun var idi. Abim 5. Ay lan hani ay saadetli gel dur yerine daha. Ne oldu? Türkiye serbestçi. İbrahim def etti. Ramal. Atlı zerbe. Sersiz verişe bilmedi bu sefer. Ekber, Baris oraya girmişti. Balarıza Elnur uzun oynadı. Baris, Türkün zərbəsi keçmədi müdafiəçilərdən. Ekber Rafi qalınmadı. Ramal, Elnur. Tırma. Satabilmedi topa. Ali. Ali Ekber. Elmar. Bunun arasından çıkmasıdır Royal. Orada pressing de var. Sona karşı çobuduk var idi. Topu tez oyuna daxil etdi. Balarıza. Elor Royal Ramal Türkel Royal Balarıza. İbaris. Uzun ötürmə qeyri dəqiqdir. Ali. Ali Ekber topu meydanda saxlaya bilmədi. Türkel kölüşünə zərbə. Sinəsi də saxlayıb zərbə indirmək istədi.
Ekber Elmar. Paris. Arza. Ali. Ekber. Ali. Real. Türkiyə oynadı. Kümayn olur dona. Zərbəsi. Təkrar zərbə alınmadı. Əli. Türkel. Sonda keçsin, son zərbə gələcəkmi? Alınmadı. Direy mane oldu. Anya 45 kırmızı. Akrobat 2 zərbə cəhdi Elmardan Elnur dəf etdi. Mübariz. Zərbə Sakif. Arıza. Yalar. Zərbər ofdan. Bu zərbəndə də vetti. Künçən zərbə olacaq. Arza. Varis. Türkel. Ama zərbədi Türkel. Ağla kırmızı verin sizin. Hani nişanlardan başlattı. İş. Çok zayıf bir zərbə. İbrahim. Ali. Vüsal. Gel orada protokolü yaz. Ramal. Rafik. Rauf. Real. Uzun oynadı Türkiyə doğru. Paris. Balarza. Real. Elnur. Türmer Raval. Bir başa zərbə qapıya. Çox qüvvətli zərbə gəlmişdi. Qapısının müdaxiləsi var idi. Türkel. Orta ötürmə salamadı Royalın zərbəsi. Çərçivəyə düşə bilmədi.
Ali. Stor rakiplerinin arasından Elmar. Burada Serham Alçobu da oynamıştı Elmar'a karşı. Türme Rafik Rıza zərbəyə imkan vermədi ona. Akif Ali. Kamal Akif. Zərbəsi keçmədi. Türkel. Daxil Elmardan. Orzan'ın zərbəsi alınmadı. Varis. Balada onda da. Gollar 4-2. Türkel. Ali. Kesib rəqibini ötürməsi. Kesmədi Romalı imkan vermədi ona. Burada isə Romalı Kovu da oynamışdı. Dən Əliyə qarşı. Bollar 4-3. Topun arxasına Akif keçir. Sərbə, İlmurdan müdaxilə var idi. Zərbə Rafdan alınmadı. Gəlişinə zərbə indirməcədi Vursalında. Kamal oynadı topu. Tez daxil etdi. Rıza, Türkel. Təkrar bala Rıza. Başüstü istəyə alınmadı. Toxunuş var idi. Ali. Kif Real qarşıladı. Uzun oynadı Türkiyənin başına zərbəsi. Kif Elmar Rıza topu komandasına qazandırır Elnur. Kobu da oynamış ki Ramal'a karşı. Cərmə zərbəsi olacaq. Onun zərbəsi kör uzaqlaşdırdı. İlmar, Real. Ramal'la oynadı. Zərbəsi alınmadı. Ali. Elmar. Rauf. Zərbəsi keçmədi Mübariz. Kümani olurdu ona.
Rauf topu aldı onunla. Eli. Türme Ali oraya girdi. Serbesi. Serbesi yetişe bilmedi. Ali. Türkel. Serbesi. Alamadı. İbrahim uzaklaştırdı. Mesela Rıza Çobun oynadı Elmar'a karşı. Dolar 4-4. Akif. Elnur def etti. Rıza Türkel. Türkel ve gol. Türkel topu kapıdan geçirdi. Gəlin gol taşlarına baxaq. Hesap 7-0 olur. Kobra komandası 7. Ekspor komandası 0. Vüsal zərbəsi İbrahim. Real zərbəsi alınmadı. Topu az verdi. Kapitan üstünde meydana tərk etdi. Ali. Ali zərbəsi alamadı. Zərbəsi yetişə bilmədi Elnur. Şin. Türkiyə çata bilmədi topa. Artıq oyunun da bitməyin az qala. Oyunun taliyyə həll olunur məncə. Çünki hesabı 7-0'da Kobra komandasının 7-0 üstünlüyü var. Ekspor komandası qarşısında. Tam üstündür. Rauf. Tövbəsi keçmədi. Sual Türkiyə. Balarza. Ekber araya girdi. Tez oyuna daxil etdilər. Vüsal və qol. Daha bir qol gəlir Kobra komandasına. Türkiyənin ötürməsində Vüsal topu qapıdan keçirdi. Gəlin qol təkrarını izləyə.
Hesap 8-0 olur. Kif. Dur bak keçmə daxilindən Ələkbər. Sərbəst Elnur. Hüsa. İbrahim müdaxiləsi var idi. Əşər uzaqlaşdırdı. Akşinin gəlişinə zərbə cəhdi alınmadı. Gözlər hakimdə artıq. Rauf Ötür Mələkbər Son anlar artıq Kim götürə bilmədi topu İnlur Uzun oynadı Rıza Top meydanda saxlaya bilmədi Pik Əli Ara Akşin girmişdi Bala Rıza Akşin Şar Bala Rıza Akşinin zərbəsi və qol, kapitan hesabı 9 edir. Gəlin qol təkrarına baxaq. Hesab 9-0 olur. Akib biri başa qapının üçündə alamadı. Akim oyunu bitirir. Kobra komandası 9-0 hesabı ilə Ekspor komandasına qalib gəlir. Heç komanda dedik ki, görüşlər doğrular.